Ölkə başçısı həmçinin 30 illik bir müddətdə ATƏT-in Minsk qrupu həmsədrlərinin özlərini beynəlxalq birlik adlandıran Fransa, Birləşmiş Ştatlar və Rusiyanın ədalətin bərpa olunması üçün heç bir addım atmadıqlarını bildirdi. Vətən müharibəsi zamanı bu üç ölkə bizə təzyiqlər göstərməyə başladı. Hər biri bizi öz yolumuzdan döndərmək üçün müxtəlif alətlərdən istifadə etdi. İstəmirdilər ki, biz öz torpaqlarımızı azad edək. Ötən ilin sentyabrında biz separatizmə son qoyduğumuz zaman onlar yenə də səhv etdilər. Rusiya indi nəyin baş verdiyini yaxşı anlayır və yeni reallıqları qəbul edir. Birləşmiş Ştatlar və Fransa indi də səhv edirlər. Sizcə, Birləşmiş Ştatlar və Fransa niyə hələ də bu reallıqları qəbul etmək istəmirlər? Onlara nə mane olur? Fransa Ukraynanın ərazi bütövlüyünün bərpası üçün canfəşanlıq edir. Bəs bizim ərazi bütövlüyümüz, məgər bu məsələ daha da önəmli deyilmi? Deyə prezident bildirdi. Siyasi şərhçilər deyir ki, xüsusən də Fransa Afrikada geosiyasi mövqelərini itirdiklərinə görə özü üçün Qafqazda yeni reallıqlar yaratmağa çalışır. Rusiyanın bugün indi həm həmsərhəddi bölgə ilə, Rusiyanın Ermənistanda qoşunları var, Rusiyanın ticari dövriyəsi var bölgə ilə. Fransanın nəyi var? Heç nəyi yoxdur. Bunun iddialarından başqa, əslində, reallıqda heç nəyi yoxdur. Ancaq durub, böyük-böyük özündən danışır. Fransanın özün, onun təsir dairəsi olan Şimali Afrikada təpik. Azərbaycan bütün müsəlman dövlətlər arasında bəlkə ən dünyəvi və nümunəvi dini siyasət aparan bir dövlətdir. Gəlib indi Azərbaycanı dini azadlıqla bağlı siz indi monitoring etmək niyyətindəsiniz. Boş yerdə, yəni bu bir təzyiqdir. Siz götürüb gedib indi biz o Qarabağdan çıxan erməniləri sorğu-sual tutacaq ki, bunlar oradan çıxardıblar yoxsa yox. Kim sizə bu mandatı verib ki, bu ilə gəlib məşğul olasınız? Bütün dünyanın gözünün qabağında Azərbaycan burada bunlara yəni, vərəqələr də paylanmışdı, SMS-lar da göndərilirdi. Şəxsən kamera qarşısında deyirdilər, hara qaçırsınız, qalın, təhlükəsizliyiniz təmin olunacaq. Bunlar hamısı göz qabağında.